Bakıda uşaq və böyüklərin pulsuz istifadəsi üçün nəzərdə tutulmuş idman meydançalarının qapısı qıfıllıdır və yalnız ödəniş edildikdən sonra istifadəsinə icazə verilir. Bunu Respublikanın əməkdar artisti müğənni Səbinə Babayeva First News AZ saytına verdiyi müsahibədə bildirib. O müsahibəsində qeyd edib ki, şəhər gəzintisi zamanı paytaxtın Xətai rayonundakı Sevirəm parkında yerləşən futbol meydançasının bağlı olduğunu görüb. Daha sonra müğənniyə meydançaya 1 saatlıq girişin 50-60 manat olduğu bildirilib. Şikayətin izi ilə sözügedən meydançanın yerləşdiyi parka üst tutmuşuq. Aidiyyəti şəxslərlə danışmaq istəsək də, lakin burada kimsəyə rast gəlmədik. Üst tutduğumuz növbəti məkan su idmanı sarayı ilə üzbəüz yerləşən park oldu. Buradakı futbol meydançasının da qapısında qıfıl vardı. Öyrəndik ki, bu parkın ərazisində yerləşən basketbol meydançasına giriş ödənişsizdir. Amma futbol meydançasına isə yox. Futbol oynayıram, basketbol oynayıram. Belə pulsuz oynamaq üçün həmişə gəlib burada oynayırıq da. Futbolu pulla oynayırsan? Futbolu hərdən birə pulla oynayırıq, açırıq oynayırıq uşaqlarla. Neçədə ödəniş? Deyəsən saatda 60 manat, səhv eləmirəmsə. Ancaq basketbol oynayıram. Futbol oynamamısın? Ya basketbol üçün ödənişsizdir. Burada bəli. Yəni pulsuzdur. Kim istəyir gəlir, haçan istəyir oynaya bilər. Paytaxtın Yasamal rayonunda yerləşən Məhsul stadionunda isə fərqli mənzərə ilə qarşılaşdıq. Meydançanın tamamilə yararsız olması uşaq və yeniyetmələrin futbol oynamasını mümkünsüz edir. Bizi oynamağa qoymayan bu otlardır. Otlar bizi oynamağa qoymur, biz də qumla oynayırıq. Futbol oynaya bilmirsiniz? Gedir topumuz dəyir daşa, oynaya bilmirik. Ona görə istəyirik bura yaxşılaşsın. Hər yerdə ot bitsin ki, futbol oynaya bilək. Bir də bu daşları aparsınlar. İstəyirik ki, bu stadion yaxşı olsun, biz də futbol oynaya bilək. Yaxşı futbol oynaya bilək. Qaçıb tullananda uşaqların ayaqları daşa dəyir, ayaqları yaralanır. İstəməzdik ki, elə olsun. Bərpa olunsa çox gözəl olar. Bu ərazidə elə ən yaxşı yer buradır ki, burada hamı dincəlir, istirahət eləyir. Uşaqlar üçün əsasən ən yaxşı yer buradır. Gəlirlər, oynayırlar. Buranın üçün məktəbə yaxındır. 10 ildir burada yaşayıram. Hələ görməmişəm ki, bura təmir olunsun. Burada hansısa bir uşaqlar futbol oynasın. Mən görməmişəm. Oynamayıblar. Yəni yoxdur. Şərait olmadığından heç yox burada uşaqlar oynamayıblar. Öyrəndik ki, bu stadion Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının balansındadır. Bu video isə Pirallahı rayonunun eyni adlı qəsəbəsindəki baxımsız vəziyyətdə olan stadiondandır. Görünən odur ki, parklarda və yaşayış sahələrindəki futbol meydançalarının bir çoxuna giriş ya məhdudlaşdırılıb, ya istifadə üçün müəyyən ödəniş tələb olunur, ya da yararsız vəziyyətdədir. Bizim tərəfdəki stadionda şərait biraz pisdir. Oradakı otlar zaten suyunda həm də biraz köhnəlib deyə orada biraz oynamaq pisdir. Qapılarımız məsələn cırılıb, torlarımız. Amma onlar düzəldilsə mənim fikrimcə daha yaxşı olar. Yerlər var ki, ödənişlidir. Məsələn, ərazilərdən asılıdır da. Məsələn, burada yaxınlıqda var. Amma balaca məhəllə arası yerlər ödənişsizdir. Nə qədər ödəniş tələb olunur? O, hərənin öz yerindən asılıdır da. Yəni, fərqli-fərqlidir, bir qiymət deyil. Məsələn, təxmini bir qiymət. 30, mən belə eşitmişdim, 30 bilirəm, 1 saatı. Elə insan var ki, yəni maddi imkanı, futbol yaxşı oynayır, amma maddi imkanı çatmır meydançaya heç ödəniş etməyə. Mənim bəzi futbol meydançalarımızda, məsələn, nə qədər ödəniş tələb olunur, təxminən, bilmirsiniz? o daha doğrusu böyüklüyünə görə baxır, amma normalda orta meydançalar 40 manat, 50 manat olur. 1 saatlıq? Bəli, saatlıq olur, 50 manatlıq. Parklardakı futbol meydançalarının qapalı olması uşaqların asudə vaxtının səmərəli təşkilinə əngəl olmaqla yanaşı, onlar üçün vacib olan fiziki aktivlik imkanlarını da məhdudlaşdırır. Bəs ictimai yerlərdə futbol meydançalarına girişin qapalı olması, bəzilərində isə ödəniş tələb olunması uşaqları nələrdən məhrum edir? Bu məsələdə aidiyyəti qurumların üzərinə hansı məsuliyyət düşür? Hazırki vəziyyət uşaqların sağlamlığına və sosiallaşmasına necə təsir edir? Bugün sabaha saxlamadan mövzu ilə bağlı bir sıra suallara aydınlıq gətirməyə çalışacağıq.